gece saatlerinde paytaxta baş veren diğer qəzada ise 3 nəfər yaralanıb. Elə bir-birinə dayan maşınların da sayı 3 olub. İzləyək. Akşam saatlerinde paytaxtın Sabunçu rayonu Zabrak Maştağı yolunda 3 nəfərin ağır xəsarət alması ilə nəticələnən bu nəqliyyat hadisəsi baş verib. Qəza zamanı Zabrak qəsəbəsindən Balaxanı qəsəbəsinə doğru dönmək istəyən Laz 21 sifretli marka avtomaşın qarşıda dayanan başqa eyni markanın nəqliyyat vasitəsinə arxadan çırpılıb. Bundan sonra qarşı yola çıxan Jiguli əks istiqamətlə gələn Hyundai ilə toqquşub. Qəza zamanı Hyundai sürücüsü 1992-ci il təvəllüdlü Mollazadə Səddam Məhəmmədoğlu, həmçinin Laz 21 07-nin sürücüsü 1983-cü il təvəllüdlü Mikalov Namiq Əli Rəhmətoğlu və sərnişin 32 yaşlı Hüseynov Natiq Əli Hüseynovla xəsarət alıb. Hər üç yaralı ağır vəziyyətdə 3 sayı şəhər klinik xəstəxanasına çatdırılıb. Hadisə ilə bağlı Samusiyan polis idarəsində araşdırma başlanılıb. Qəzanın baş vermə səbəblərinə isə araşdırmalardan sonra aydınlıq gətiriləcək.